Vaxtınız xeyir, Lider TV'de Qızıl Pillədir. Qızıl Pillə bugün de sizi Elbaradan salamlayır. Elbarada hazırda mən taxta pilləkanlarda dayansam da özümü Qızıl Pillələrdəki kimi hiss edirəm. İnanıram ki, siz de her zaman Qızıl Pillədə olmağa çalışırsınız. Bugün de çok maraqlı qonağımız var və maraqlı qonağımızla maraqlı söhbətlərimiz və maraqlı mahnılar düzüləcək pillələrimiz var. Böyük məmnuniyyətlə onu təqdim eləmək istəyirəm. Səhnəmizin Hürrəm Xatunu Xatun. Hoş gördük. Çok sağ olun. İnanıram ki bugün de güzel olacak. İkimiz bir yerdeyse mütləq olacak. İkimiz bir yerde olanda ümumiyyətlə güzel olur. En azı ona göre ki birbirimizi tamamlayırıq. Bəli. Nəinki bir insan kimi, bir dost kimi, eyni zamanda sənət həmkarı kimi. Bəli. Nə yeniliklərin var? Yeniliklər, təzə aranjmanlar var, təzə mahnılar. Aranjmanlar ona göre dedim ki, köhnə bir türk mahnısı var. İnanıram ki o seviləcək o mahnı. Onu aranjman eləyirəm. Təzə mahnında var. Sonra ikinci albumum Işıq Üzü görəcək 2013-cü ildə. Bax ona albuma hazırlaşıram. Sonra Balaş'ın belə fantaziyalı bir klipi var. Aha, yeni klip de Işıq Üzü görəcək. Bir klip mən çəkəcəm. Səni istədiyim obrazı salacağım və sən də mənə heç nə deməyəcəksən. Mən nə istirəm olacaq. Əslində Hürrəm obrazından çıxardacağım məni. Əslində Balaş'ın çox gözəl fantaziyaları var, çox gözəl yaradıcı görüntüsü var və ona bel bağlamağa dəyər. İnşallah, mən inanıram ona, amma mənə deyir ki, mütləq kilo verməlisən, arğılamasın. Bugün 5 pillədə bilirsən ki, mahnılarını pilləliyəcəksən. İncimiyəcək mahnıların bir-birindən. O kadar, mən efirə gələndə artıq 12 mahnım var idi. Hamısını bir-bir sevirdim mahnılarımın. Doğrudan mahnılarımı çox sevirəm. Fikirləşirəm, pulum olsa ən bahalı brend bir paltar, libas almayayım özüm, amma mahnı alım. Doğrudan belə xoşuma gəlir ki, mahnılarım çox olsun. Deməli, tamaşaçını düşünürsən həmişə, dinləyicini düşünürsən həmişə. Hə, bir də istəyirəm ki, gözəl mahnıları ifa eləyim. Gözəl mahnılar da bilirsiniz ki, hamısı yəni, puldur. Allah pul qismət eləsin. Bahalı paltarlar yox, yəni ki, əlbisələr yox, mahnılar alın və tamaşaçıları sevindirin. Elə mahnı özü də bir paltar kimidir. Doğrudan. Ona görə bu təzə olanda sevə-sevə geyinirsən, biraz köhnələndən sonra bir də görsən ki, yox, mahnılar göndərdin getdi 5-ci pilləyə. Yox, gözəl mahnılar da oradan köhnəlmir, amma yeni gələndə istəyirsən də o köhnə də olsa sənin üçün əziz olur. Mənim qardirobumda var ki, məsəl üçün köhnə paltar, mən onu heç kəsə vermirəm də. İstəyirəm o qardirobumda belə asılsın. Belə bir xüsusiyyətim var. Mən anam həmişə deyir ki, saxla samanı, gələr zamanı. Doğrudan öyle olur. Həmin paltar birdən yenidən dəbə düşə bilər. Olur öyle de olur. Rəng falan sonra yani onun necə fason deyirlər də fasonu. Fasonu. Amma bugünkü mövzumuz mənim elə xoşuma gəlir. Ona görə sevinə-sevinə gəlmişəm. Doğrudan. Hə. Elə isə onda durmadan 5-ci pilləyə müəyyən elədiyi mahnının adını söylə. Mənim üçün çox çətin də olsa, mən ilk seçdiyim mahnılardan biri idi ki, sevilən mahnıdır. O vaxt, o vaxtı. Ona görə baxma gözlərimə. Hatəm Nəbioğlu, söz və musiqi, aranjman Neyman Mustafazadə. Çox sevildi bu mahnı və o mahnı 5-ci yer. 5-ci yeri. Hatəm Nəbioğlunun mahnıları həmişə xit paradlarda birinci olur. Bugün 5-ci pillədə də, yəqin ki, 1-ci pillədə də Hatəm Nəbioğlu olacaq. Belə hiss eləyirəm. Ay Allah, sizin necə hissiyatınız var? Onda buyurun, eşidək həmin mahnı. Düşmən kimi, düşmən kimi, mən sənə hər kəsdən,
ben sənə hər kəsdən ilahımdım axım. Baxma gözlərimə, baxma gözlərimə, bir düşmən kimi. Ben sənə hər kəsdən, ben sənə hər kəsdən ilahımdım axım. Hər acı sözünə sussa sussa mən, sussa sussa mən. Necə ürəyinə toxundum axı, necə ürəyinə toxundum, necə ürəyinə toxundum, necə ürəyinə toxundum, necə ürəyinə toxundum. Tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, xatın çox ağıllı qadındır. Çox ağıllı qadındır. Niyə görə? Çünki o hər hansı bir hərəkəti etməmişdən qabaq bir yüz ölçür, bir biçir. Yüz ölçür, bir biçir. Əks təqdirdə mənə gəlir ki, o bu qədər sevilməz. Ay, çox deyil sağ mi? Çox sağ ol. O dostları seçəndə də sınır, ələyə salır, ələyin içində əliyir, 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 çıxardır. Çox dostum yoxdur, amma az dostlarım var və onlar heç vaxt istəmərəm də. Yəni, mənim üçün həyatda kiminəsə dalaşmaq, nə bilim, hansısa bir problemlər olmaq. Həyatda mənə yıxan, çox sevdiyim dostlarımın, yəni ki, Allah eləməsin, olmayıb belə şeylər. Yəni ki, hələ ki, düzgün seçirəm dostlarımı. Əslində, umman yerdən küsərlər, belə bir məsəl var. Bir də görürsən ki, dostlarından gözləmədiyin bir şey ortaya çıxır və dostlarından inciməli olursan. Bu bizim aramızda da olub. Yox. Bizim aramızda da olub. Anlaşılmazlıq olub bu. Anlaşılmazlıq olub və tez bir zamanda da aradan götürüldü, şükür Allah'a. Cəmilə, bizim Cəmiləni tanıyırsan. Hə, tanıyıram Cəmiləni. Artıq efirin gözəl simalarından birinə çevirir. Mənim çox gözəl xanımdır da, yəni üz cizgiləri, efirə də yaraşır. Zabir çox insanları əlindən tutub, yəni dəstək olan insandır da, o da onun bürcündən sonra, onun daxili aləmindəndir, yəni o xatanıq ikimizdə. Bizdə belə bir xüsusiyyət var ki, insanlara yəni ki, yol açaq. Bu çox önəmli bir şeydir, çünki bizə heç kəs yol açmayıb. Biz öz elə dişimizdən... Amma mən biləyəm ki, Cəmiləni, bax o hala siz gətirmişsən, sən gətirmişsən ki, yəni sən aparıcı ola bilərsən kimdən, yəni ki, mən belə düşünürəm ki, çox gözəl olacaq. Cəmilə çox istedadlı və bir də xarici görünüşü də gözəl. Gözəl bir xanımdır, niyə də olmasın ki, verilişdə görsənsin, tamaşaçılar onu tanısın. İndi maraqlı bir sual hazırlayıb. Daha doğrusu 5 sual hazırlayıb. Amma bir balaca iynəli olacaq da, yəqin ki, xətrinə dəymiş. Əybi yox da. Hə? Əybi yox. Sən yanımdasan da. Hə.
Çıxılmaz vəziyyət olsa, mən təbii ki, sənə tərəf durmağa hazıram. Hı? Baxaq, Cəmilə, buyur, eşidirik. Ölmədim bugünü də gördüm ki, xatun bizə qonaq gəldi. Xoş gəlmisən, ay xatun. Sənə 5 dənə dırnaq arası xoş suallarım olacaq. Başlayım yol söhbətindən. O gün yolla gedirəm, iki arvad söhbət elir. Mən söhbətə qulaq asan deyiləm, ha. Necəsi oldu, qulağıma çatdı da. Biri o birinə deyir ki, ay qız, xəbərim var o xatundan, bütün gün ekranlardan düşmür. Qardaşı stilist axı, vecinə deyil, salona pul vermir, makyaja pul vermir, hamıdan da qəşəng görünür efirdə. Həm də eşitmişik ki, Lökbatanda bir villası var ki, iki göz istəyir baxmağa. Doğrudan da maraqlı söhbət deyim. Xatun, deyirəm, onsuz da belə şeylərə xərcin çıxmır. Ola bilər də o pulları yığıb özünə imarət tikdirmisən. Cəmaat da düz fikirləşir də. Əgər həqiqətən belədirsə, bizi də bir gün qonaq çağır da ora. Nə paxıllıqdır. Bəs niyə mən xəbərim yoxdur sənin oradakı villandan? Mən doğrudan da ki, sənin niyə xəbərin yoxdur? Niyə xəbərim yoxdur? Vay, vay, deməli, belə bir şey yoxdur da. Allah belə dostlardan sağlasın. Tikir, quraşdırır, sənin xəbərin. Belə bir şey olsa, birinci zabiri xəbəri olacaq. Birinci mənim, yəni ən yaxın dostlarımın xəbəri olacaq. Sonra da ki, o, mən elə 6-7 ildir ki, profesional səhnədəyəm. Mən hardan pul qazandım ki, o boyda da villa tikdirir. Valla, mən deyim ki, balaşı da pul verir o. Hələ bir söz necə ola bilər? Hələ heç torpaq almamışam qalsın ki. Amma belə fikrim başımda, belə fikir var ki, birinci torpaq alım. Hı-hı. Məsəl üçün, bir 8 sot torpaq alım. Bir çəpərini tikəsən. Bir çəpərin, bir dostuma zəng edeyim ki. Bir çəpərin gələsən deyik. Zabir, ora bir iki maşın... İki maşınla daş dök. Yəni, valla, mənə kim belə arzu eləyibsə, kaş ki düz olardı. Amma ki, Balaşı, Balaşdakı bir də, indi bir sözü neyinir Balaş? Deyir ki, bəhsi də, daha heç olmasa kraskan pulum ver. İndi kraskan pulunu verirsən, heç olmasa boyan pulunu. Hərdən çıxıram aradan zəng eləyir ki, kraskan pulunu yenə vermədi. Yalandan belə gülürəm, daşıram. Uşaq əziyyət çəkir, niyə pulunu vermirsən? Kraskan yox, saçların pulu onu istəyir. Yavaş-yavaş o da dilə gəlib artıq. Bu boyda maya buraxıb, bu boyda maya buraxıb, bu boyda sənin üçün əziyyət çəkir. Yox, doğrudan, həm mənəvi... Qazancını qaytarmalısan da. Həm mənəvi... Borcunu qaytar. Borcunu... Mahnılarından demək. Mənəvi, maddi olaraq doğrudan o mənə dəstək olub da. Və ona görə də mən belə loru dildə desək, şillənirəm və heç kəsində yanında gözü kölgəli deyirəm, rahat saçımı, yəni elə olub ki, yəni ki, çantama pul da qoyur ki, bundan xərcləyərsən, elə vaxtlar olub. Qatın ona görə deyir də, mənim sponsorum Balaşdır. Valla Balaşdır, inanmırlar, o deyirlər ki, Balaş bəyəm. Balaş yemiyib, içməyib, maşın almayıb o vaxt, hamısı mənə xərcləyib. Hatun, məqamı yetişib ki, 4-cü pillədə olan mahnını artıq elan eləyəsən. 4-cü pillədə bu mahnında yenə birinciliyə layiq bir mahnıdır. Bu mahnı söz və musiqisi Azər Nəsibova aiddir, bizim jurnalistdir özü. Mən ondan 2-3 mahnı oxumuşam, sonra 3 mahnı oxumuşam, amma sözlər də var, o söz də yazır. Qara nöqtə mahnısı. Qara nöqtə. Yenə maraqlı ad və maraqlı mahnı. Bu mahnıya da klip çəkdi, çox gözəl mahnıda aranjıman yenə Neyman Mustafazadə, çünki ilk albomu məhz bu aranjımançı ilə işlədim. Burada minnətdarım bildirəm Azər Nəsibova bu gözəl mahnıya görə və indi hal-hazırda bu mahnı elə yeniliklərimdən də biri odur ki, hal-hazırda bunun adını çəkməyəcəm, türk müğənnisində təqdim olunub və bir də bu mahnının türk versiyasında ifa eləyəcəm. Artıq sözlər hazırdır, Ayşə Bingül Yılmaz mahnının sözlərini artıq dəyişib, amma qaran nokta. Nokta yerində qalıb. Qalıb. Noktaya toxunma. Buyur, eşidək. Sevgi dolu dünyamı vermiştim.
kim almıştım mənə Diləndəki sadiqliyim yoxdur sevgimə Qara nokta olub düşdün sevən qəlbimə Sevgi dolu dünyamı vermişdim mən sənə Bütün varlığınla hakim olmuşdun mənə Biləndəki sadiqliyin yoxdur sevgimə Qara nokta olub düşdün sevən qəlbimə Sıxıldı ruhum, yıxıldı dünyam Gör ben uşaq tək, mat kalmışam Çatdırmaq istəyirəm ki, çox sevdiyimiz əziz dostumuz şov biznesimizin sevilən simalarından mənim üçün birincisi olan Xatundur burada. Çox sağ ol. Hər hənin öz sevdiyi insan olar da, həyatda da, yox. Ay, mən... Mənim də sevdiyim bir insan var, o da Xatundur. Çox sağ ol, Zabil, mən də səni çox istəyirəm. Və istəyirəm ki, heç vaxt peşman olmayaq bu dostluğumuzda. Yorum yox səni burada. Yox, mən nə bilim, çoxdan da çəkilişlərdə oluram da, amma çoxdandır. Sözü də düz demədim. Çoxdandır bu belə ab-havada olmamışdım. Çoxdandır mənlə həm söhbət olmaq istəyirdin, veriliş vasitəsilə. Nə qədər yalvarırdı mənə verilişinə çəkdə çəkilirdi. Ay Allah, Zarabada ay Allah. Əslində biz elə həyatda da bu cür münasibət saxlayırıq. Həyatda necə söhbət eləyirik, danışırıqsa bir balaca fərqlənə bilər, bir balaca fərqlənə bilər. O da bizim səmimiyyətdən irəli gəlir, əlbəttə.
Hatunun hələ açılmayan istedadları var ki, yəni üzdə olmayan istedadları var. Birini açdım, gördüm də nə oldu? Birini açdı, düzdür o yamsılamaqla bağlı. Zabir mənə zəng elədi, sənə lazımdır. Çünki mənə çox istəyir ona görə. Əslində bir də görsən ki, kimi ki yamsılamırsan, həmin adam xoşlayır ha, deyir filan ki, hatun məni qəşəy yamsılayırdı, bəs belə deyirdi. Mənə deyənlər olub. Məsəl üçün, Almaz xanım yəni yaxşı qarşıladı, Mətanət xanım. Amma bir kisi qarşılamadı da yaxşı. Təkrarlamaq istəyirsən burada, yoxsa yox? Yox, bugün mənim gecəm olsun. Bugün sənin... Onların ruhları mənim... Ruhları hələ girmir bədənə. Yəni, ruhları bədənmə girməsin, qoy bugün xatın olsun. Bugün xatın günüdür. Sonra çıxa bilmirəm ruhlarından. Cəmləri yamsılaya bilərsən. Cəmlə indi, həmişə belə görmüşəm, indi veriliş aparır. Geri cəmləyə baxın, sonra yamsılasam, mən verilişə çağırırsın. Onda bir dənə bax, sualına bax, həm də özünə bax. Sonra görə yamsılaya biləcəksən, yoxsa yox. Baxaq cəmlənin sualına. Ay, sevgi bilim. Bu yaxınlarda gənc müğənni Ozan sənin mahnını oxudu. Efirdən deyirsən ki, yaxşı oxudu, ay elə, ay belə. Amma cəmat deyir ki, yazıq mahnını oxuyan günü sənin fanatların yığışıblar onun evinin qabağına. Odur budur, Ozan evdən bayra çıxmır ki, başına iş gələr. Özü də hamı deyir ki, fanatları onun üstünə sən göndərmisən. Nə olub, səndən yaxşı oxumağından qorxdun? Səndə nələr var imiş? Görək. Doğrudan Ozan istedadlı oğlandı və mən buradan hamıya deyirəm ki, Ozan məndən bu mahnını yaxşı oxuyub və Ozan bu mahnı oxuyandan sonra mən mahnıya vuruldum. Dedim, kaş verməzdim ona, mahnı necə oxuyubsa, bir dənə də orada boğaz eləyib. Mən hərdən mahnını, düzdür, fonogram ifa eləyəndə Ozanın boğazını fonogramın üstündən Yəni, şov proqramlarda olsun. Onu indi elə belə göstər, görək, o hansı boğazdır. O Mehmetdə gəlir. Fikir vermirik heç vaxt ona. Doğrudan Ozan, mən çox sevindim birincisi ki, o mənim repertuarımda o mahnını sevdi. Çox sevilən bir mahnı oldu. Və mənə dedi ki, nə gözəl mahnıdır. Mən özüm dedi ki, oxu da o mahnı. Heç mən bilmirdim ki, onun səsinə düşər filan. O necə ürəklə getdi o mahnı oxudu. İndi artıq elə bir onun mahnısıdır. Yox. Hatunun sadəcə ürəyi genişdir, o dostlarına olanını qıymır söhbəti yoxdur da, o həmişə canla başla deyir ki, qurbandı sənə. Yox, doğrudan qurbandı, amma fanatları yollamamışam ora. Bilmiyorum, hardan bu, gedir marşrutda yığır gəlir bu. Cəmilə, mən sədəcə ki, marşruta dahi minmə. Şəxsi sürücü tu, taksinə gəl. Gəlin marşın alaq ona. Belə getsə dahi marşın alaq olacaq. Nə bilim, mən onun üstünə fanat, amma ola bilər ki, fanatlarım gediblər ona deyiblər ki, xatun mahnısını niyə oxumsan filan. Mənim də fanatlarım var da. Yəqin, inşallah bir gün də Ozanı çağırarıq, bu sualı ona verərik. Görən belə bir şey olub, ümumiyyətlə. Amma yox, belə bir şey ola bilməz. Bu zarafat idi. Mən Ozanın ifasından çox belə məmnun qaldım və onun oxuduqca mənim, yəni ad günümdə də, təqdimat mərasimində də ifa elədi o mahnı. Və mən doğrudan vuruldum. İnanıram ki, inşallah Ozanın da elə hitləri olacaq ki, mən Ozana deyəcəm ki, Ozan, onlar sən filan mahnını mən ifa eləyin. İnşallah, o da deyəcək ki, qurbandır sənə. Görə deyəcək. Niyə demir ki? Düşün də onu. Və keçək üçüncü mahnıya. Üçüncü pillədə olan hansı mahnı? Üçüncü pillədəki mahnı musiqisi mənə aiddir. Sözləri Elşad Ümidə, o da yenə bizim jurnalist dostumuzdur. Və bu mahnı mənim ilk albumumun, yəni albumum məhz bu mahnı ilə, mahnının adı ilə bağlıdır. Limitim bitdi. Çox sevilən bir mahnıdır və əsasən də gənclər çox sevir. Çünki burada Selavi, Outsider, sonra Habibi, belə sözlər var. Oh, yes. Sən bütün jurnalistlərə mahnı yazdırın. Gərək birində mən yazım. Birində, hə, nə olar, bir dənə... Sözləri yaza bilərəm, amma mahnı... Söz yazgına mən də ifa eləyim də, nə olar ki? Baş üstə. Mən bilirəm ki, yazırsan da. Bu yaxınlarda da bir söz yazmışsan, Ozan ifa eləyir, hə? Birində sənə yazaram. Birində mən yazım. Limitim bitti. Limitim bitti. Mən istəyərdim ki, heç kəsin limiti bitməsin. Amin.
İsteyen adam öyle onu eladi derdine ben de çare arama, boş yere vaktimi alma, limitim bitti artık üz vurma. Lazım değil yani, dir ki düşmençiliği eliyorsa onları tezden yaradarsan. Bence düşmənləri yaratmamaq lazımdır. Cəmiləmizin sualı var mı? Cəmiləmizin sualı varsa buyursun Cəmilə, növbəti sualı desin. O günü mənə Türkiyədən zəng gəlib. Biraz danışandan sonra gördüm ki, Mühtəşəm 100 il serialının rejissorudur. Deyir ki, sizdə bir müğənni var, kopya bizim Hürrəm Sultanı oxşayır. Deməli, gələcək serialda Hürrəm rola görə saçını qırxdırmalıdır. Buna görə də aktrisa razılaşmayıb. İndi rejissor da deyir ki, razıdırsa xatunu çəkək. Ay xatun, o boyda filmdir. Razı ol, saçlarını qırx çəkil də. Bura qaydanda da saçların çıxana kimi balaş bir şey fikirləşib bir forma verər. Sənin dilin yanmasın ay qız. Dilin yanmasın. Doğrudan belə şey varsa, gedərsən sən Allah. Düş gedmirəm. Hamı gedmir ora. Keçəl qıtdır. Yox, hayır. Duran yerindən qaçır gedir Türkiyə. Mən niyə getmirəm ki? Onlar o qədər pul xərcləyirlər. Mən də bir dənə saçımı keçəl eləyərəm, onunla da populyar olaram da. Hamısı populyarlıq üçün eləmir bunları. Keçəl müğənni. Mən də keçəl olaram, sonra balaş burdadır da, parik. Bir iki müğənnilərin parikləri var onlar. Atdan deməyəcəm. Xalq artistlərin. Onun birinin parikini verir, qoyaram başıma. Bəlkə mən də xalq artisti oldum. Sənə lazımdır o parikler.
Pişə-pişə yayda. Yox, baxma, yay gəlir qabaqdan. Gəl bu təkliflə razılaş, get. Gələndə də ki, hamının diqqət mərkəzində olacaqsan. Bir dənə keçən müğənni olmalıdır, yoxsa yox? Bilmirəm indi Cəmilə bu informasiyanı harda əldə edib. Amma yalansa doğru olsun, mən saçımı qıxdırmağa razıyam. Cəmilə, cavabını aldın. İndi məqamdır ki, ikinci pillədəki mahnını müəyyən eləyək. İkinci elə mahnımız, məsələ bax, məni Hürrəm obrazında bütün tamaşaçılara təqdim eləyən bir mahnı oldu ki, yəni səbəb oradan oldu. Xatun adlı mahnımdır ki... Xatunun olum. Gəl sənin xanım xatunun olum. Söz və musiqisi Qüdrət Əskərliyə aid, aranjman isə Elvi Musayev. Gəl sənin xanım xatunun olum. Mənim. Seninləyəm sona qədər Ehtiras yandırır qəlbimi Öpüşlərinlə yaşat sevgimi Gözlərin, o sözlərin Səni ələ verir, sevirəm deyir Baxışların donurur qəlbimi Sevgi dolu dünyam səni gözləyir Gəl sənin dəli sevdan olum Düşmüsən canıma Eşk dolu şirin dünyan olum Gəl mənim yanıma Gəl sənin Xanım xatının olum, salma o canıma Bir nəfəs kimi istərəm səni, gəl mənim yanıma Bir nağıl olmuşam, gecələr yuxularına gəlmişəm Duy məni, dinlə bu nəğməmi Süper sevgimi gətirmişəm Gözlərin, sözlərin Səni ələ verir, sevirəm deyir Baxışların donur qəlbimi Sevgi dolu dünyam səni gözləyir Gəl sənim dəli sevdan olum Düşmüsən canıma Eşk dolu şirin dünyan olum Gəl mənim yanıma Gəl sənin xanım xatının olum Salma o canıma Bir nəfəs kimi istərəm səni Qoyma tək başına Sevdiyimiz əziz dostumuz Xatunla bərabər Qızıl Pillədəyik. Qızıl Pillə həyəcanı Xatunlu dəqiqələrini davam etdirir. Xatun biraz əvvəl oxuduğum mahnı, doğrudan da artıq tamaşaçı zövqünü artıq formalaşdırıb və artıq hər kəsin dilində əzbər olub. Mən işlədiyimə görə saytların birində hətta başqa bir adamın da bu mahnını oxuduğunu şahid olmuşam. Ha, heç ondan danışmayaq. Danışmayaq, onun üçün reklam olar. Reklam olar, ha. Amma mahnı sevildi, minnətdarım bildirirəm. Qüdrət Əskərliyə ki, bax bu mahnını mənə təmənnasız verdi və çox sağ olsun. Keçək Cəmilənin sualına. Cəmilənin sonuncu yox, dördüncü sualı var. Dördüncü sualını versin. Dördüncü sualdan sonra səni şəkillərlə də sınava çəkəcək. Görə şov biznesdə xatunun dostları kimdir? Beş pillədə necə müəyyənləşdirəcək onları? Cəmilə, buyur, eşidirik səni.
gün Facebook'da status yazdım ki, Hatun bizim qonağımız olacaq. Dedim, bəlkə tamaşaçılardı da bir sualı olar. Amma şərh yazanlar hamısı borclu olduğun adamlar idi. Deməli belə, işıq idarəsindən, su idarəsindən, ateistdən, qaz idarəsindən hər yerdən yazırdılar ki, Hatun gəlib aylıq borcunu ödəsin. Ay bala, düz deyirlər də. Bu qədər toylara gedirsən, işıq pulu, qaz pulu nədir ki onu da ödəmirsən? Heç olmasa indi de görək, nə vaxt ödəyəcəksən? Deyir, o borc sənin özünsən, özünü qaytar geri. Ama bak bugün, bura gəlməmişdən qabaq, işıq pulunu ödəmişdim, 108 manat borcum var idi. Kombinat işlədirsən, mənim başa düşmədim. Ama qaz pulunu yalan deyirlər, mənim yaşadığım binada bizə qaz vermirlər. Ölürük soyuqdan. Ne danışsın? Ona göre qaz pulunu yalan deyiblər. Ama işıq pulu, su pulu. Onların hamısı vaxtı-vaxtında. Vaxtı-vaxtında. Bugün işıq pulunu niye göre geciktirmirəm ki? Bir de gece toydan eve gələrəm, görərəm. Hamın işığı yanır, mənim işığım yanmaz. Getməyə yerim de olmaz. Siz de uzaqda olursunuz oraya gələnə qədər. Niye? Zəng elə özüm gəldi pararam. Nə problem var ki burada? Bəd elədiyimiz ki, bilməm, Cəmilə cavabdan razı qaldı, qalmadı deyə bilmərəm. Amma bizim şov əhlinin bir 40-50-yə yaxın şəkilləri var burada. Bunların içindən Xatun öz dostlarını seçsin və 5 pilləyə bölsün, zəhmət olmasa. 5-ci pillədə mənim dostum Elnur. Elnur Məmmədov. 5-ci pillədə. 4-cü pillədə gözəllər gözəli Sevda xanım Yahyayeva. Sevda Yahyayeva. 4-cü pillə. 3-cü pillə mənim canım qardaşım, dostum. Hamı Kərim sevimlisi. Kərim Abbasov. Kərim Abbasov. Adrenalin. 2-ci yerdə Nadir Qafarzadə, gözəl insan. Əjdaha. Yaxşı insandır. Doğrudan yaxşı insandır. Çox milli istirəm. Əjdahamız Nadir Qafarzadə. Birinci yerdə mənim ən çox sevdiyim müğənni, həm sənəti, həm insanlığı, mənim bacım Könül xanım Kərimova. Könül Kərimova. Eyni zamanda bizim həmkarımız Lider televiziyasından bir könüldən verilişinin aparıcısı, super aparıcısı. Super aparıcı, super gözəl insan. Nə bilim, mən o insanı harasa bir ildə belə də, yəni yaxınlığımız olub və mən o insanı doğrudan çox sevdim. 11 dənə sevilən bir kəlməsi var. Nədir o? Mama qurban. Mama qurban. Mama qurban, birinci yerdəsən. Və Cəmilənin sonuncu sualına da diqqət yetirək, o şəkillərdə bunlar verilmələ. Lazım deyil. Bunlar lazım deyil. Bunları saxlayaraq o birisi qonaqlarımıza. Cəmilə, hazırsansa sonuncu sualını ver. Biz də daha neyə işimizi qutaraq gedək evə. Hara gedirsən, özünə xanım xatın deyirsən. Hətta mahnı da yazdırmışsan adınla bağlı. Ay xatın, olmaz ki, biraz sadə olasan. Dünyanın axırıdır. Qulağıma çatıb ki, bütün şo əhli bir-birinə deyib ki, bəs xatun özündən razıdır. Sözüm də odur ki, bəlkə burdan onlara səslənəsən, sənə özündən razı deyənlərə nə deyə bilərsən? Əvvəlcədən təşəkkür edirəm. Bütün tamaşaçılara, Zabirə və sənə özündən muğayət ol deyib, gələn həftəyə qədər sizdən ayrılıram. Hələlik! Mən heç vaxt özümdən razı olmamışam. Həmişə hamı da mənə deyir ki, çox sadəsən. Və bu xatun obrazında, yəni Hürrəm xatun obrazında yaratdığı, klip çəkdirdiyi uğurlu da alındı. Və mənim üçün əsas olan o idi ki, bizim sənətimizin günəşi, gözəl sənətkarımız, Azərbaycan xalq artisti İlhami xanım Quliyeva bu titulu hamının gözü önündə, yəni efirlər də çəkdi, yazdılar bunu. Dedi ki, xatın sən, Azərbaycan Hürrəm xatını sənsən. Və mən çox sevindim. İnanın ki, həmən günü mənim üçün bir bayram idi. Çünki o sənətkarımız kimə elə nə ad qoysa düz ad qoyur. Və bundan sonra da bir çox müğənnilər öz adları ola ola da mənim bu adıma fağıllıq elədilər. Amma mən İlhami xanımı çox sevirəm. Niyə görə ki, bu başqa xalq artistlərinə baxmayaraq həmişə gənclərə dəstək olur. Və bu insanın gözəl aurası, gözəl onunla oturanda o abu hava olur. Bax, mən həmişə istəyirəm ki, Allah Taala bizim sənətkarımıza can sağlığı versin və həmişə də mən onun ətrafında olum, heç vaxt ona, yəni ki, nankor çıxmayım.
Amin, amin. Biz de can sağlığı arzuluyoruz. Xalq artisti şöhret olduğunu. Ve elə bu adı mənə İlhamı xan verəndən sonra mən yəqin bəzi həmkarlarım fikirləşir ki, Xatun artıq özündən razıdır ki, bu cür titul alıb. Əslində mahnı belə yazılıb. İndi Xatun neynəsin? Mahnının sözlərini yazandan gedin yapsın. Görün, yo, mən Xatun necə çox istəyirlər ki, ona mahnı da yazılır. Yo, doğrudan heç var insan özündən razı olmamalıdır. Çünki bu həyat fani həyatdır ki, insan sadə olsun. Mən də sadə insanlarla sadəyim, amma elə məclislər olur ki, orada özündən razı olanlara, mən orada onlara, yəni... Yerini göstərməlisin. Ondan. Və nəhayət gəlib çatdıq birinci pillədə olan mahnına. Hay, birinci pillədə hamı bir nəfəsə dedilər ki, Xatun birinci pillədə mütləq bu mahnı olmalıdır. Çıxma qarşıma və elə yenə də deyirəm, elə Ozanın da o oxumağı, sonra Süzün verilişdə oxumuşdu da o mahnını. Və gözəl obraz hazırlamışdı. Gitara ilə. Hə, Ozana da minnətdarım bildirirəm ki, bəlkə də onu yaxşı ifa eləməsəydi, mahnı bu qədər sevilməzdi. Kimsə onun ifasında sevir, kimsə mənim ifamda sevir. Və bu mahnıya görə də Hatəm Nəbioğluya, bizim istedadlı bəstəkarımıza, söz musiqisi Hatəm Nəbioğlu, aranjman Elvin Musayev və oradakı bütün gitar partiyalarını isə İntizara minnətdarımı bildirirəm ki, və əlbəttə ki, klipi çəkildi Nail Naiboğlu, istedarlı rejissorumuz, belə deyək də, peşəkar rejissorumuz. Rollarda kimlər idi? Rollarda da ki, mənim sponsorum, mənim qardaşım, canım, ciyərim, Balaş. Ona görə minnətdarımı bildirəm və bu mahnının təkidlə istəyən bir insan da var ki, o xaricdə yaşayır. O deyir ki, Xatun xanım, bu mahnı birinci olmadı, onun çox sevdiyim mahnıdır. Sevilən bir mahnı oldu, mənə uğur gətirdi. Əlbəttə, çox sevilən mahnı. Çıxma qarşıma. Çıxma qarşıma. Günahkar sən özün sən Gedirəm, səni tərk edirəm Sən mənim ömrümə bir günəşdin Amma dəyişdin, adiləşdin Bir damla gözyaşıyla süzülüb gözümdən düşdün Bittim, tükəndim, yaralandım Mən sənə necə Süzülüp gözümden düştün